Beynəlxalq münasibətlərin təhlili mərkəzinin təşkilatçılığı ilə COVID-19 pandemiyası və peyvəndləmənin geosiyasi aspektləri adlı beynəlxalq vebinar keçirilib. Webinara moderatorluq edən Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şəfiyev Dünyanı bürüyən COVID-19 pandemiyası ilə bağlı bir sıra məsələlərin siyasətləşdirildiyini deyib, xüsusilə virusun başlanğıc nöqtəsi ölkəsi olan Çinin reaksiyası və məsuliyyəti məsələsinin bir sıra müzakirələrə səbəb olduğunu bildirən Fərid Şəfiyev, pandemiyanın başlamasına görə əslində hansısa ölkənin cavabdeh olmadığını vurğulayıb. O, həmçinin Ümumdünya Səhiyyə Təşkilatının pandemiyanın qarşısını almaqla bağlı gördüyü bir sıra tədbirlərin və reaksiyalarının da siyasətləşdirildiyini qeyd edib. Fərid Şəfiyev Azərbaycan prezidenti İlham Əliyev tərəfindən Yoxsul ölkələrə peyvəndlərin paylanması təşəbbüsünün irəli sürüldüyünü əlavə edərək, Azərbaycanın qoşum olma hərəkətinə sədirli edən ölkə kimi bu işdə müəyyən mənəvi məsuliyyət daşıdığını diqqətə çatdırıb. Daha sonra açılış nitqi ilə çıxış edən Azərbaycan Respublikası prezidentinin xarici siyasət məsələləri üzrə köməkçisi Hükmət Hacıyev Ümumdünya səhiyyə təşkilatının Azərbaycanda milli səhiyyə sisteminin Yeni vəziyyətə uyğunlaşdırılmasının mühüm tərəftaş olduğuunu deyib. O, milli, regional və beynəlxalq səviyyədə təşəbbüslərin bir-birini tamamlamalı olduğunu bildirib və 2020-ci ilin may ayında Azərbaycanın təşəbbüsü ilə qoşulma hərəkətinin beynəlxalq səviyyəli zirvə toplanışının keçirildiyini və Ümumdünya Səhiyyə Təşkilatının dəstəyi ilə xüsusi bir fondun yaradıldığını vurğulayıb. Stat Bununla bağlı Azərbaycan Respublikası prezidenti İlham Əliyevin təşəbbüsü ilə Birləşmiş Millətlər Təşkilatının növbədən kənar sessiyası çağırıldı və bu təşəbbüs BMT-yə üzv dövlətlər tərəfindən dəstəkləndi. Statun sonu. Hikmət Hacıyev Azərbaycan da daxil olmaqla bir sıra ölkələrdə peyvəndlənmə prosesinin başladığını deyib, lakin o hazırda peyvətlərin milliləşdirilməsi probleminin mövcud olduğunu əlavə edib və 90% peyvətlərin daha yüksək gəlirli ölkələr tərəfindən alındığını diqqətə çatdırıb. O, yeganə həll yolunun qlobal vaksinasiya proqramı olduğunu dərg bütün ölkələr üçün peyvətlərə maneəsiz və etibarlı çıxışın təmin edilməsinin vacibliyinə vurğulayıb. Ümumdünya səhiyyə təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Hande Harmancı bildirib ki, pandemiyadan bütün dünya əziyyət çəkisə də, ən kasıb və imkansız ölkələr və həssas insanlar daha çox təsirləndi. Onun sözlərinə görə sevindirici haldır ki, son həftələrdə qlobal miqyasda yeni hadisələrin sayı durmadan azalır. Lakin o, peyvətlənmə mərhələsində meydana çıxan problemlərə də toxunub. Stat İndi peyvəndə sahib olan ölkələrin 90-dan çoxu varlı ölkələrdir. 2.5 milyarddan çox əhalisi olan təxminən 130 ölkədə peyvəndin tətbiqinə başlanmayıb. Bu bərabərsizliklərin daha da dərinləşməsinə imkan verməməliyik. Statın sonu. Onun sözlərinə görə Ümumdünya Səhiyyə Təşkilatının tərəfdaşı olduğu Covax təşəbbüsü məhz bərabərsizliyi aradan qaldırması üçün yaradılıb. Hande Harmançu deyib ki, Covax 2021-ci ilin sonuna kimi 2 milyard doza peyvəndin aşağı gəlirli ölkələrə paylanmasını hədəf seçib. Azərbaycana gəldikdə Ümumdünya Səhiyyə Təşkilatının rəsmisi ölkəmizdə peyvəndlənmə prosesinin uğurla başladığını deyib. O bildirib ki, Azərbaycanda yanvarın 18-dən səhiyyə işçilərinin peyvəndlənməsinə başlanılıb və 80 minlərdən çox peyvənd olunub. Pakistan baş nazirinin səhiyyə üzrə xüsusi köməkçisi Feisal Sultan Pandemiya ilə mübarizədə vaksinasiya ilə bağlı beynəlxalq səviyyədə ədalətli bölmə ilə yanaşı, ölkələr daxilində də sistematik bərabər çatdırılmanın vacibliyini qeyd edib. Onun sözlərinə görə, vaksinlərin məhdud təchizatı problemi həll olunmalıdır. Argentina'da Müasir Orta Şərq Araştırmaları Mərkəzi Fondunun prezidenti Paulo Botto çıxışında pandemiyanın Latın Amerikasına iqtisadi təsiri barədə danışıb. O bildirib ki, ənənəvi sosial stimullar və digər tədbirlər görülsə belə, pandemiyadan əvvəlki iqtisadi vəziyyətə geri dönmək çətin olacaq. Onun sözlərinə görə, pandemiya göstərdi ki, texnologiya infrastrukturuna investisiyalar artırılmalıdır. El Salvadorda Xarici Əlaqələr üzrə Araşdırmalar Mərkəzinin icraçı direktoru Cesar Eduardo Martinez Floresta Latın Amerikası bölgəsində geosiyasi asıllıq probleminin mövcud olduğunu diqqətə çatdırıb. Ekspert bildirib ki, pandemiya çoxtərəfliliyin vacibliyini bir daha nümayiş etdirib və qlobal problemlərə qlobal yanaşmanın vacibliyini sübut edib. İsveçrənin Cənubi Mərkəzində İntelektual Mülkiyyət, Səhiyyə və Biomüxtəliflik məsələləri üzrə proqram koordinatoru Viviana Muñoz Telles pandemiyanın başlaması ilə dünyada geosiyasi baxımdan da dəyişikliklərin baş verdiyini deyib. Onun sözlərinə görə, hazırki mərhələdə qlobal səviyyədə cavab tədbirlərinin artırılmasına ehtiyac var və bu işlərin mühüm hissələrindən biri olaraq Ümumdünya Səhiyyə Təşkilatının rolu gücləndirilməlidir. Webinar sual-cavab sessiyası ilə davam edib.